Ermənistan Azərbaycana qarşı hərbi əməliyyatlarda və təxribatlarda uşaqlardan istifadə etməklə kifayətlənmir. Eyni zamanda onları bu ruhda tərbiyə edir. Paylaşılan bu video erməni uşaqlarının kiçik yaşlardan işğalçılıq, digər millətlərə qarşı dözümsüzlük ruhunda agresiv formada tərbiyə olunmasının daha bir sübutudur. Azərbaycanın ombudsman aparatı video ilə bağlı yaydığı məlumatda bildirir ki, bu və ya digər faktlar barədə insan hüquqları sahəsində fəaliyyət göstərən beynəlxalq təşkilatlar mütəmadi olaraq məlumatlandırılır. Адрес, Норис Мекарк, Хранот.